Televiziyada sponsorların həddindən çox reklam edilməsi nə dərəcədə düzgündür? Regionları xüsusilə iqtisadi zonla nə zaman yaradılacaq? Gözləri zəif olan insanlar gün eynəklərindən istifadə edə bilər. Regionun sualı öz işinə başlayır. İlk sual xüsusi iqtisadi zonalarla bağlıdır. Tamaşaçını sahibkarlar üçün geniş imkanlar yarada bilən bu sistemin ölkəmizdə nə zaman tətbiq olunacağı maraqlandırır. Regionları xüsusi iqtisadi zonla nə zaman yaradılacaq? Ümumiyyətlə, xüsusi iqtisadi zonanın yaradılması ilə əlaqədar olaraq 2009-cu ildə Milli Məclis tərəfindən qanun qəbul edilir. Həmin qanunun qəbulundan 5 il keçir. 5 il keçməsinə baxmayaraq, hələ Azərbaycanda xüsusi iqtisadi zonalar yaradılmır. Azad iqtisadi zonada xüsusi iqtisadi zonanın bir tərkib hissəsidir. Xüsusi iqtisadi zonla yaradılmamasının səbəbini mən açıq deyə bilmərəm, amma bir neçə dəfə buna cəhd olub. Hələ rəhmətli Heydər Əliyevin dövründə prezident olanda onda göstəriş vermişdi ki, Sumqayıtda xüsusi iqtisadi zona yaradılsın. Amma sonradan bu təxirə salındı və son vaxtlarda biz bu məsələyə bir neçə dəfə toxunmuşuq. Hökumətin hesabatı olanda, Milli Məclisdə büdcə müzakirə olanda ki, niyə Azərbaycanda xüsusi iqtisadi zona yaradılmır? Sonra dedilər ki, İqtisadi İnkişaf Nazirliyi Qaradağ rayonunda xüsusi iqtisadi zona yaratmaq üçün müəyyən proyektin üzərində işləyir. Amma hələlik bundan da xəbər yoxdur. Bu yaxınlarda cənab prezident xüsusi iqtisadi zonaya oxşar belə bir sərəncam imzaladı ki, sənaye məhəllələri yaradılsın. Bu sənaye məhəllələrində əsasən rayonlarda ki, iş yerləri açılması ilə əlaqədar belə bir sərəncam imzalayıb. Pilot layihə kimi, misal üçün, İmişlidə götürürlər ki, İmişlidə sənaye məhəlləsi yaradılsın. Bunun da yaradılmasında məqsəd xüsusi iqtisadi zona kimi dövlət tərəfindən orada yer müəyyən edilir, orada bütün infrastruktur layihələri təmin edilir. Yəni, suyu, qazı, işığı, yolu çəkilir, amma sonradan sahibkarlara müəyyən müddətə icarəyə verilir və sahibkarlar orada işləyirlər. Yəni, belə təkliflər var, belə fərmanlar, sərəncamlar dövlət başçısı tərəfindən imzalanır, amma konkret xüsusi iqtisadi zonanın yaradılmasına əlaqədar hələlik konkret layihə yoxdur. Xüsusi iqtisadi zonalarda xüsusi hüquq sisteminin işləməsi imkan verəcək ki, belə ərazilərdə sahibkarlara güzəştlər edilsin. Bəs görəsən, Azərbaycan belə bir addımın atılması üçün nə dərəcədə əlverişli bölgədir? Ümumiyyətlə, Azərbaycan bir ölkə kimi xüsusi iqtisadi zonaların yaradılması üçün çox əhəmiyyətli bir ölkədir. Çünki Qərblə Şərqin arasında yerləşən bir dövlət kimi iqtisadi cəhətdən çox maraqlı bir dövlət olduğu üçün belə zonaların yaradılması çox vacib. Misal üçün, Çin kimi dövlətlər, İran kimi dövlətlərdə, Amerikanın özündə xüsusi iqtisadi zonalar, azad zonalar çoxdur həddən artıq. Hətta misal üçün, İranda 13-ə yaxın azad iqtisadi zona var. İran dövlətində və ümumi daxili məhsulun təxminən 40% həmin bu iqtisadi zonalarda yaradılır. Azərbaycanda da, misal üçün, biz Azərbaycanda həm dənizimiz var, həm dəmir yolu var. Yəni, infrastruktur layihələrində problem yoxdur. Və xüsusi iqtisadi zonalarda çox var, o yerdə yerləşdirilir ki, dənizə və ya dəmir yoluna, necə deyərlər, o təyyarə limanlarına çıxışları olsun. Yəni, bunun üçün Azərbaycan çox əhəmiyyətlidir. Xüsusi iqtisadi zonaların yaradılmasında əsas məqsəd nədən ibarətdir? Xüsusi iqtisadi zonaların yaradılması ilə əlaqədar olaraq xüsusi güzəştlər verilir. Orada həm vergi güzəştləri, həm gömrük güzəştləri verilir. Həm də o cümlədən banklardan alınan kreditlərdə müəyyən faiz dərəcələri aşağı salınır. Yəni, bu sahibkarlar üçün çox əhəmiyyətlidir, önəmlidir. Həm də dövlətin ixrac yönümlü məhsulların necdəli həcmini artırmaq üçün ölkəyə investisiya yönümlü necdəyərlər sahibkarların gəlişini daha da sürətləndirmək üçün belə bir izdaşlı zonların yaradılmasına çox böyük ehtiyac var. Azərbaycanda da bu xüsusi iqtisadi zonun yaradılması çox vacibdir. Televiziyada sponsorların həddindən çox reklam edilməsi nə dərəcədə düzgündür? Yeni reklam axını qanunda bu məsələyə baxılır və sponsorluq məsələsində baxılıb. Yəni, yaxın ki, gələcəkdə bir normativ sənədlər hazırlanacaq və orada bu dəqiqləşəcək. Kim nə qədər, nə üçün, harada yəni, özünü göstərə bilər, çıxış edə bilər və ödəniş edə bilər.
Onlar da hamısı, yəni deyirəm, o gəlib qeydiyyatdan keçməlidirlər, məsələn, özünün tənzimləmə təşkilatlarında və o qeydiyyat əsasında bunların kodlar olmalıdır və o kodlarla da bunlar nəzarət olmalıdır, monitorinq aparılmalıdır. Bizim televizorlar yavaş-yavaş görürsən ki, bu reklam bazarında sıxılırlar. Nə üçün? Çünki biz 2008-ci ildə Vaşinqtonda Dünya Reklamçıların Kongresində olanda orada məsələ qoyuldu ki, gələcəkdə bütün reklamlar internet üzərindən gedəcək. Yəni, internet TV-lər yaranmalıdır. Yəni, bu sahə genişlənməlidir. Televiziyanın özü böyük bir təbliğat maşınıdır. Niyə bugün o televiziyada əziyyət çəksin reklamdan? Məsələn, baxın, bugün Türkiyə kanalları nə qədər reklam verir, Rusiya kanalları nə qədər reklam verir. Və qazanırlardır, məsələn, Rusiyada xəbərlərin içinə girən reklamlar dəqiqəsi 60 min dollardır. Bizdə nədir? Uzağı 1500. Əgər o verilişlər varsa, reytingi güclü olan, baxılan verilişlər varsa. İndi yeni qanunda sosial reklamlar səhərdən axşama qədər verilməlidir. Və o şov proqramlar isə gecə vaxtına keçirilir. Gündüz lazım deyir axı şov proqramlar. Gözləri zəif olan insanlar gün eynəklərindən istifadə edə bilər. Bilirsiniz, zəif olan insanların patologiyası çox cürbəcür sözsüz ki. Yəni ki, və bəzilərinə gün eynəyin daşıması müsbətdir, bəzilərinə mənfidir. Və sözsüz ki, yəni ki, o insanlar hansı ki, daha özlərini rahat hiss edirlər eynək daşıyaraq gün ışığında, məsləhətdir ki, seçilsin o eynəklər hansı ki, doğrudan da ultraviolet şüalarını keçirmir. Mən başa düşürəm ki, bizdə indi hər yerdə satılır eynəklər və onların əfslər olsun ki, keyfiyyəti hamısında yaxşıdır deyil. Amma bizim də insanlar əfslər olsun ki, onları ucuz olmağına görə alırlar. Məsləhət deyil belə bir eynəklər alınsın və sırf keçən müəyyən bir testdən hansısa ki, ultraviolet şüaları keçirdir, onları almaq daha məsləhətdir. Və bizim insanlar çox xoşlayırlar qara bir şişə, qara bir eynək. Mən qara heç vaxtı məsləhət bilmirəm. Yəni ki, məsləhət olur daha bir balaca açıq, qəhvəli və yaxud da ki, yaşıl, o insanlar, yaşlı insanlar üçün əsasən söhbət gedir. Yaşlı insanlar üçün yaşıl daha bənzəyəndir. Ona görə ki, onların işıq qəbul olunması və gözündəki olan hücrələrin yəni ki, cavab olunması yaşıl eynəklə daha rahat qəbul olunur. Amma qəhvəli eynəkdə yəni ki, həmçinə yəni ki, öz növləri var, hansı ki, qəbul olunmaq şərtinin gözün dibində olan hücrələrlə öz müsbətliyini göstərdilər. Yəni ki, sözsüz ki, yəni ki, bu çox spesifikdir və çox individualdir. Bilmək lazımdır, hansı xəstəyə nə vermək. No, rənglərdən biz seçiriksə, rəngləri məsləhət bilərdim ki, ya yaşıl, ya qəhvəli. Xamelyon eynək hansı ki, insan optik cəhətdə daşıyırsa, yəni ki, xamelyon eynək heç vaxtı tam o növə, hansı ki, bu insan istəyir ki, kənardan görünsün ki, və özünü gündən qorusun, onlar o dərəcəyə çata bilmirlər, ona görə ki, onların qüvvətləri çatmır. Mənim məsləhətim olur ki, həmişə, o insanlar hansı ki, xoşlayırlar öz eynələrini və öz apravalarını, onun uyğun olaraq həmən bu apravaya rəngli bir formada optik bir şişə olsun, o daha uyğundur, daha alabatandır, nəinki xamelyon. Mən xamelyonu o qədər də qəbul etmirəm, sözün açıqı. Regionda yaşayan gənclərin işsizliyini necə azaltmaq olar? Bu suala növbəti buraxılışda Dövlət Məşğulluq Xidmətinin nümayəndəsi cavab verəcək.